Havalar soyduqca evlərin isidilməsi məsələsi gündəmə gəlir. Hazırda əhali öz evini qaz, kombi, odun sobası və digər vasitələrin köməyi ilə qızdırır. Görəsən, bölgə sakinləri adı çəkilən üsullardan hansına daha çox müraciət edir? Onlar mənzillərində istədikləri şəraiti yarada bilirlərmi? Kombi sistemində isidirik, belə də pis deyil, idarə edirik. Düzdür, hərdən problemlər olur, amma yenə də yaxşıdır. Narazılığım belə də qış vaxtı, qar yağan vaxtı, hərdən xırda problemlər olur, amma yenə də isidir də. Və ən yaxşı vasitə kombi sistemidir məncə. Belə bir vəziyyətdə mən inanmıram ki, Mingəçevir şəhərində və yaxud da Azərbaycanın başqa şəhərlərində kimsə razı qala. 98% narazıdır. Bakıda biraz yenə şərait var o təzə evlərdə, təpilin əzad. Elə Bakı Bakıdadır. Çünki bu köhnə evlərdə atəpilin heç az işləmir. Baxın, geçirin elə 98% narazıdır. Evi işləndə məsələn, hərə bir cürdə. Məsələn, elektriçəski peçi yandırmaq bu ziyandır. Evin içinin içərisinin havasını zəhərləyir. Bəzi adamlar bilmir ki, başı nədən ağrıyır. Daha demir onlandır. Kömürlə işitmək o da. Qaz yanır o da. Hamısı baş ağrısına ziyandır. Ancaq atəpilin İsti su. İsti su evi istilik verəndə bu başa ziyan eləmir. Narazılığımız odur ki, çəkdirsinlər atəpilini. Devlətimiz bundan ötəri pul ayırıb hamısını. İsti su çəkşələr çox gözəl olur orada. Hələlik biz üçün qazdır. Hələ. Yəni ki, ofisinə gücümüz çatmır ki, alıb kombidə uğraşdırır. Amma qazdır. Olur, hərdən kəsilmələr olur, zad olur. Adətən məsələn, ehtiyat odunumuz olur, zadlır, görsən yandırır, ötəsinə gələ bilir. Pis deyil, zamanəyə görə pis deyil. Biz çox adı qazdan istifadə edirik. Qazdan istifadə edirik, siz lap qəşəng. Yaxşı, pis deyil, normaldır. Həm xeyirlidir, həm sərfəlidir. İstifadə çox üstünlük vermirik. Yəni, hər şey qaydası var, təhəri var. O vaxtında bəlkə siz bilərdiniz ki, odun olardı. Yəni odun peç məsəlçi odun yandırardılar, onun istiliyi olardı. Həlbəttə təbii ki, o odun peçinə çatmaz. Elə insanlar var ki, odun peçinə istifadə edir. Məsələn, elə insanlar var, məsələn, kanalizasiyadan istifadə edir. Yəni məncə qaz önəmlidir. Biz odun yandırırıq, istifadə edirik. Qaz olsa yaxşı olar. Həm rahatçılıqdır, həm də ki, təmizlikdir. Aslında qaz yaxşıdır. Məsələn, atəpilini qızdırmaq olar, lap təmizlik olar. O yaxşıdır. İstilikdən biraz narazı yox, işıq barəsindən narazı yox. Vaxt bir vaxt söndürürlər işıqları. Odundan istifadə edirik. Qaz kəsilir, odundan istifadə edirik. Məsələn, mən xəstə adamam var, balnisada müalicə edirəm özümə. Gedirəm vaxtı vaxtında çayımı, xörəkimi. Yəni, ürəyim istəyən vaxt gecə duram ki, qazı yandırım, qaz yoxdur. İşıq gecə yarı. Gözümüz pilləkəndən düşməyi seçmir ki, nə yandıraq? İstiliyin üçün daha doğrusu odun yaxşıdır. İndi çərəzvəcəni, palajəni olmayanda qaz. O da vaxtı-vaxtında versələr. İşıq da həmçin. Araşdırmalar göstərir ki, gün keçdikcə sosial şəbəkələrdən istifadə edənlərin sayı daha da artır. Xüsusilə gənclər arasında şəbəkələr populyardır. Görəsən, bölgə sakinləri necə düşünür? Onlar sosial şəbəkələrdən istifadənin gündən-günə artmasını normal qəbul edir, yoxsa bunu mənfi hal kimi qiymətləndirirlər? Münasibətim çox yaxşıdır. Mən də lazım olduqda istifadə edirəm buna sosial şəbəkələrdən və məncə sosial şəbəkələr gəncləri maarifləndirir və gənclər bundan çox yaxşı şəkildə istifadə edirlər. Hər hansı bir biliklərə malik olurlar, öz biliklərini artırırlar. Gənclərin sosial şəbəkələrdən istifadə etməsi məncə məqsədə uyğun şəkildə ola bilər. Yəni, istənilən məqsədlə istifadə etmək olar. Məsəl üçün, belə bir pis məqsəd ola bilər ki, məsələn, hansısa bir hakir, yəni hansısa bir səhifəni dağıtmaq üçün, yəni bu pis məqsədlə istifadə edə bilər. Amma belə yaxşı məqsəd üçün sosial şəbəkələr maarifləndirici, əsasən maarifləndirici səhifələrdən istifadə etməsi,
iş planlarının hazırlanması, layihələr. Əsasən biznes adamları, məsələn Facebook səhifəsindən yaradılması, məsələn biznes adamlarının əsasən iş münasibətləri, yəni qurmaq üçün, öz biznesini genişləndirmək üçün səhifələrdən istifadə olunur. Sosial şəbəkələrdən, yəni reklam vasitəsi kimi də yəni istifadə edə bilir. Mən tələbiyəm. Tələbələr əsasən ola bilər, məsəl üçün müxtəlif ingilis dil kursları olur. Onların səhifələri var, bəyənirəm. Yəni alış-veriş kursları olur, bəyənirəm. Nə varsa internetdə var da. İndi yaşlı, cavan fərqi yox, hamısı istifadə edir. Bugünkü gündə sosial şəbəkələr öz populyarlığını itirmir. Mən də öz sosial şəbəkələrdən istifadə edirəm. Ona görə də elə yaxşı baxıram da. Cansayın da belə istifadə etməyinə yaxşı baxıram, amma qədərində lazımdır. Yəni, mərtəxtə zadda, dəştə zadda istifadə edirlər, onlar olmaz da belə. Yaşlılar da normal baxıram da, indi kim istəyir qohumlarla danışır, nəqarı, normal baxıram. Mənim sosial şəbəkələrin papirələrindən münasibətim yaxşıdır. Mən gənclərə də məsləhət görürəm qədərində. Ən çox oğlanların istifadə eləməyə yaxşıdır. Mən özüm də istifadə edirəm. Yaşlı insanların da girməyi elə də normal deyil. Çünki mənim fikrimcə normal deyil. Başqasının fikrini deyə bilmərəm. Sosial şəbəkələr əsasən də gənclər istifadə edir. Belə deyək də, əhalinin 99% yəni müsbət baxır. Amma müəyyən bir yaş var da, yaş həddi var. Məsəl üçün, tələbələr var, məktəb tələbələr. Onların sosial şəbəkələrdən istifadə eləmək məncə çox da düzgün deyil. Çünki istər-istəməz dərslərdə fikirlərini yayındıra bilir. 18 yaşın keçmiş universitet tələbəsi üçün çox yararlıdır. Yaşlı insanlara yaxşıdır, nətər yaxşıdır. Çünki elə insan var ki, məsəl üçün, əskərlik yoldaşını, sinif yoldaşını axtarır. Sosial şəbəkədən də yəni mən şahid olmuşam ki, öz atam neçə dənə sinif yoldaşını tapıb. Azərbaycanda ümumiyyətlə sosial şəbəkəni pis yönümlə istifadə edirlər də, yəni gənclərin çoxu pis yönümlə istifadə edir. Yəni bekara şeylərə, yəni artıq bir şeylərə, yəni faydasız işlər üçün istifadə edirlər. Amma yəni çox şahid olmuşam ki, özüm sosial şəbəkələrdən istifadə edirəm, ən çox da Facebookdan istifadə edirəm. Dostluğumda da var, məsələn, kimisə yaradıcılığı varsa, mən özüm rapperəm, məsələn, öz işlərimi orada paylaşıram da, yəni treklərimi falan orada paylaşıram. Məsələn, dostluğumda adamlar var ki, rəssamdır, öz işlərini orada paylaşırlar. Həmçinin bir dostum var, dizaynerdir. Məsələn, onu xaricdən həm də oradan işə dəvət eləyiblər. Yəni, oradan görüb işlərini oradan işə dəvət eləyiblər. Yəni, yaxşı tərəflərdən istifadə eləmək lazımdır. Həmçinin indi yaşlılar da deyir ki, ziyanları var, ziyanları var, amma gərək qədərini də istifadə eləyəsin, hər şeyin qədərini. Mən gənclərin istifadə eləməsini sosial şəbəkələrdən normal baxıram. Amma məncə, biraz zamanımızı laf çoxalırdı. Yəni ki, imkan vermir başqa cəmiyyata inteqrasiya eləməyə, belə bir şeylərin vaxtımızı alır. Zamanəyə görə hərəkət etmək lazımdır ən azından. Çox gözəl, həm qənaət baxımından, həm də ki, həm müasirlik baxımından çox gözəl bir vasitədir. Facebook olsun, WhatsApp olsun, Skype olsun, çox gözəl bir şeydir. Yəni, adi WhatsApp özünü götürək, WhatsApp özü istifadə verəndən sonra nə qədər qənaət o kontrol baxımından bizə sərf edədir. Yaxşı kimi istifadə eləsələr çox gözəldir. Yaxşı, nətər lazım, müsbət kimi istifadə eləsək, müsbət ki, qeyri olar. Yəni ki, mənfi kimi istifadə eləməkdir biz onu. Necə deyim, adi, biz ondan özümüzə lazım olan şey götürürük, xeyirli bir şey. Eğer bir şey için istifadə eləməkdir, eğer lazım olan şey için istifadə eləsək, çox gözəl bir şeydir. Özüm yəni 2 il istifadə eləyirəm, yəni xeyri yoxdur, yəni elə bir xeyirsiz bir şeydir. Yəni yaşlı insanların oraya girməsi, yəni mənə belə şey gəlmir, maraqsız gəlmir. Yəni o, yaşçında gəlir, onların yaşçında gəlir bir şey. Sosial şəbəkə olmasa bir dəqiqə, bir dəqiqə zamanında ən çox məlumatı oradan götürürük də. Çünki bütün əməkdaşlıqlardır, hamısı gəlib oradan məlumat əldə edir. Xəbərlərdən tutmuş, bütün maraqlı məlumatları kimi oradan götürürük. Çox müsbət təsiri var, o olmasa nə edər ki? 60-70 yaşda kişilər məsələn girib internetdə maraqlanmağa mədədir. Maraqlı gəlir ki, necə olur girirlər, yəni ki, o sistemi tutublar. Mənə maraqlı gələn olur. Düzdür ki, müsbət haldır. Çünki yaşına görə o əgər təcrübə əldə edirsə, biz cavanlar da onlara baxıb önünə götürməliyik.
sorğu göstərir ki, bölgə sakinləri sosial şəbəkələri müsbət dəyərləndirirlər, amma az və düzgün məqsədlərlə istifadə edilməsini istəyirlər. İstilik sistemlərinə gəldikdə isə şikayət edənlərlə bərabər vəziyyətdən razı olanlar da var. Regionun cavabı bugünlük işini başa vurdu. Bizi izləyin.